sürü yerler sənin o güvendiği. Kimin kağıdından danışırsan ha. Həmin oğlan pox yer almışsın. Qolu yolun çıxmışsan. Qolu yolun çıxmışsan. Qolu sən çıxmışsan. Ne mən yox sürü yerler. Kişi sən öz götürme danışsa. Kimisə götürme ne örmək. Sən git sən girəni çıxart. Mənə deyirsən ha. Mənə deyirsən öz götürmə danış da. Qulaq as. Ay qulaq as. Sən nəyə danışdın? Bu günə kimi susmuşam, belə deməmişəm. Cavabını verməmişəm. Amma indi yapışanını deyirəm deyə düz söz yandırır. Ay Tofiq, bütün millət sən ömür boyu, heç nə əldə edəmiyəsən. Sən babu səni ki millətə tanıdan insanların düz söz deyirəm axı. Düz deyən qabağa gedir. Düz söz deyirəm. Səni ki insanlara tanıdan oğlanın, səni ki burada elə bir platformadır ki, burada hamının söyüb, burada hamının hamıyla problemi olub, burada əgər sən özünü tanıyan oğlansansa, belə qeyrətdən, namusdan danışırsansa, mənə deyirsən sənin üzvə qaçıbın deyiblər, sən də onu bilə-bilə mənlə oynamışsan, sən onun Abusnovunuzsan, başa düşün. Yox, tək mən onun şeyim. Sən yəni mənmən daşan oğlan. Bunun aydınlığı belə gəlir, yəni çöldə bayırda. Sən sol bayır görməmsən. Danışdın qulaq asın. Danışdın qulaq asın. Sən sol bayır görməmsən. Bunu belə deyiləm. Bu bir. İkincisi də ki, mən indi dövür. Roşqa ilə oynayırsan, roşqa ondandır. Qardaş deyirsən. Roşqaya qardaş deyirsən. Onda belə çıxı ki... Alayca beləyir. Qulaq asın. Mən o sözündən... Onda nə düşmüşsən? Yox, o deyir ki... Mən ona qardaş deməmişəm. Ala biz qardaş dediyimiz oğlan səhətin millətin... Ay qardaş, o deyir o sözünə görə pis baxırsansa... Mən heç kimin şeyindən pəkməsə, elə səhvi də olsa, düzü də olsa, nə olsa yanındayım. Sən kimi bilə... Ama belə çıxıb WhatsApp'a girib məsləhətləşib gəlmirəm. Sənin də o güvəndiyin oğlan kimdirsə, mənim bir başa kiçiyimdir. Ay, sən ondan sansa Əmrət, dediyin sənsə onda Roşqa, sənə qardaş yer, sən də Roşqaya. Belə çıxır onda Roşqa da onlandır. Mənə deyirsən ki, sən mənlə qoşulursan, sən... Burada bir dənə peysər var, abusun. Mənə deymişəm bundansan. Mənimə qatsan, mən söz satışan insan. Söz söylə, eşdirsən. Ha, sən var ha. Ay, sən sənsən. Allah haqqı bu var ha. Ay, demirsən mən sənə bunu. Roşqa da sənə bunu. Bunu kimsə öyrədir, bu səsin var la Roşqa. O deyir ki, bir dərd yanımda o deyir ki, o sözünə görə ki, mənə kim pis baxırsa, ondan sonra mənə qardaş deyirsə, deyir, Amcello deyir ki, o sözünə görə ki, sən pis baxırsa, pobut götürürsə, ona sonra qardaş deyirsə, peysərdir. Mən onun sözünə görə pis baxmıramışam Əmrəyə. Və hətta ki, ondan povut götürməmişəm sənə ki. Heç kimdə bax, heç kimdə povut götürmür. Kimliyindən asılı olmayaraq da. O qaydı yoxsanlamamışam ki, nə vaxtsa bilə şey olar, üzünə var. Ala deyə taciz zorbaçılıq gəlir, çıx. Tofiqə gəldi o.